Müdafiə Nazirliyi Azərbaycan-Türkiyə birgə təlimi qardaş yumruğu təlimindən görüntülər yayıb. Qeyd edək ki, son günlərin ən çox müzakirə olunan mövzusu qardaş yumruğu təlimi Azərbaycan-Türkiyə birgə taktiki təlimləridir. İki ölkə arasında bağlanan hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən Azərbaycan ordusunun və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsiyyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir.